Pan Asian Business Lounge həm də şəhərin tam ürəyində. Bura mətbəxi kimi, interyeri də çox eksotik olan King Pong'dur. İki növ biznes lunchlarını yoxladıq. İlk onu qeyd edim ki, verdikləri menyudan yeməkləri özünüz seçə bilərsiniz. İlk seçdiyimiz menyuya Vyetnamın əsas yeməyi olan fobo şorbası, soya küncüt sosunda tərəvəzli salat, mal əti ilə yumurtalı əriştə və su daxildir. İkinci menyunun tərkibi isə tomxa şorbası, balqabaq tumları ilə tərəvəzli salat, chicken butter masala və iced tea-dən ibarətdir. Biznes lunchın qiyməti isə 20 manatdır. Lakin siz bunu pulsuz da əldə edə bilərsiniz. Bəs necə? Deməli burada belə bir oyun var. Hansı ki zər atırsınız. Əgər 6 qoşa gəlsə o zaman heç bir ödəniş etmirsiniz. Bunlardan da əlavə lunch zamanı menyudakı digər yeməklərə də 15% endirim mövcuddur. Biz də menyudan iki növ yemək seçdik. Appetizer olaraq badam ləpələri ilə qoz sosunda qəşəng xırçıltılı brokoli, əsas yemək olaraq isə monqol soyağı mal əti yoxladıq. Ümumiyyətlə buradakı hər şeydən çox razı qaldıq. Bura bizim təkrar qayıdacağımız bir yer oldu.